İqtisadın yenilənən məlumatlar ATV xəbərinin növbəti buraxılışında studiyada Lalə Məmmədovada. Hər vaxtınız xeyir. Azərbaycana rəsmi səfərə gələn Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Şeyx Məhəmməd bin Zayed Əl-Nəhyanın yanvarın 9-unda rəsmi qarşılanma mərasimi olub. Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri. Son illər iki ölkə arasında siyasi diyalog, iqtisadiyyat, o cümlədən energetika sahəsində əlaqələrin inkişafı xüsusi vurğulanmalıdır. 2017-ci ildən etibarən Dubay şəhərində Azərbaycanın ticarət nümayəndəliyi, 2019-cu ildən isə Azərbaycan ticarət evi fəaliyyət göstərir. Hazırda Azərbaycanda Birləşmiş Ərəb Əmirlikləri investisiyalı 350-dən çox kommersiya qurumu qeydiyyatdadır. İki ölkə arasında ticarət dövriyyəsinin həcmində ötən il təxminən 21% artım qeyd alınıb. Belə ki, 2023-cü ilin yanvar-yul aylarında ticarət dövriyyəsinin həcmi 58,5 milyon dollar, 2022-ci ilin müvafiq dövründə isə 43,3 milyon dollar təşkil edib. Yaşıl enerjinin təchizatçısına çevrilməyi planlaşdıran Azərbaycan ilə Birləşmiş Ərəb Əmirlikləri arasında əlaqələrin inkişafında enerji sektorunun xüsusi payı var. Ötən ilin oktyabrında açılışı reallaşan Qaradağ Günəş Elektrik Stansiyasının inşasını Birləşmiş Ərəb Əmirliklərinin Masdar şirkəti həyata keçirib. Prezident İlham Əliyevin 2023-cü ilin əvvəllərində Birləşmiş Ərəb Əmirliklərinin ev sahibliyi etdiyi Abu Dhabi davamlıq həftəsində, eləcə də ötən ilin sonlarında Dubayda baş tutan Dünya İqlim Fəaliyyəti Samitinin açılış mərasimində xüsusi qonaq qismində iştirakı iki tərəfli əlaqələrin yüksək səviyyəli inkişafının daha bir göstəricisidir. Ölkəmizdə 2024-cü ilin ilk rəsmi səfərinin qarşılanma mərasimi üçün hazırlıqlar başa çatır. Bir qədər sonra Zuqulba İqamətgahında Birləşmiş Ərəb Əmirlikləri Prezidentinin qarşılanma mərasimi həyata keçiriləcək. Bu hadisə həm də onunla əlamətdardır ki, Birləşmiş Ərəb Əmirlikləri Prezidenti səviyyəsində bu ilk səfərdir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Şeyx Məhəmməd bin Zayed Əl-Nəhyanı qarşıladı. Qaravul Farağat, soldan qarşılamaq üçün. Qaravula! Ol! Fəxri Qaravul dəstəsinin rəisi Birləşmiş Ərəb Əmirliklərinin prezidentinə raport verdi. Cənab Birləşmiş Ərəb Əmirlikləri prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülüb. Qaravul rəisi Polkovnik Leytenant Quliyev. Dövlət başçıları Fəxri Qaravul dəstəsinin qarşısından keçdilər. Selam Asker.
Birleşmiş Ərəb Əmirliklərinin və Azərbaycan Respublikasının dövlət himləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Birləşmiş Ərəb Əmirliklərinin prezidentinə, Birləşmiş Ərəb Əmirliklərinin nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu. Fəxri Qaralı dəstəsi hərbi marşın sədaları altında Azərbaycan Prezidenti İlham Əliyevin və Birləşmiş Ərəb Əmirliklərinin Prezidenti Şeyx Məhəmməd bin Zayed Əl-Nahyanın qarşısından keçdi. Dövlət başçıları rəsmi foto çəkdirdilər. Yanvarın 9-da Azərbaycan Prezidenti İlham Əliyevin Birləşmiş Ərəb Əmirliklərinin Prezidenti Şeyx Məhəmməd bin Zayed Əl-Nəhyan ilə geniş tərkibdə görüşü olub. Görüşdə Birləşmiş Ərəb Əmirliklərinin Prezidentinin qardaşı, Birləşmiş Ərəb Əmirliklərinin vitse-prezidenti, Başnazirin Mavini, Prezident Divanının rəhbəri Şeyx Mansur bin Zayed Əl-Nəhyan, Birləşmiş Ərəb Əmirliklərinin Prezidentinin qardaşı, Xarici İşlər Naziri Şeyx Abdullah bin Zayed Əl-Nəhyan, Birləşmiş Ərəb Əmirliklərinin Prezidentinin oğlu Şeyx Həmdan bin Məhəmməd Əl-Nəhyan iştirak ediblər. Sonra səfər çərçivəsində imzalanmış sənədlərin mübadiləsi mərasimi olub, daha sonra danışıqlar təkbətək görüş əsnasında davam etdirilib. Hörmətli cənab prezident, əziz qardaşım, hörmətli qonaqlar, Azərbaycana xoş gəlmişsiniz. Sizin Azərbaycana səfər
etməyiniz tarixi hadisədir. Bu, Birləşmiş Ərəb Əmirliklərinin prezidentinin Azərbaycana ilk rəsmi səfəridir. Əminəm ki, bu səfər iki ölkə arasındakı dostluq, qardaşlıq münasibətlərinin inkişafına böyük töhfə verəcək. Biz sizinlə dünən rəsmi ziyafət zamanı bir çox məsələləri ətraflı müzakirə etdik və bir daha bizim strateji tərəfdaşlığımızı təsdiqlədik. Şadam ki, bizim şəxsi görüşlərimiz müntəzəm xarakter alır. Keçən ay biz sizinlə Abu Dhabi'də görüşmüşdük. Fürsətdən istifadə edərək COP28 konferansının uğurla keçirilməsi münasibəti ilə sizi bir daha təbrik edirəm. Və Azərbaycana COP29-un keçirilməsi münasibəti ilə verdiyiniz dəstəyə görə bir daha minnətdarlığımı bildirirəm. Bir də fürsətdən istifadə edərək BMT Təhlükəsizlik Şurasındakı mövqeyinizə görə, Azərbaycana verdiyiniz dəstəyə görə sizə xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Bugün bir çox önəmli sənədlər imzalanmışdır. Birazdan sonra sənədlərin mübadiləsi, mərasimi keçiriləcək. Əminəm ki, bu sənədlər gələcək əməkdaşlığımız üçün çox güclü zəmin yaradacaq. Əməkdaşlığımız çox şahəlidir, bir çox sahələri əhatə edir və yaxın keçmişdə enerji sahəsində, xüsusilə yaşıl enerji sahəsində çox önəmli addımlar atılmışdır. Keçən ilin oktyabr ayında Azərbaycanda 230 megavat gücündə günəş elektrik stansiyasının açılışı olmuşdur. Bu stansiyanın yaradılması ölkənizin investisiyaları hesabına mümkün olmuşdur. Və bu sadəcə olaraq birinci addımdır. İmzalanmış kontraktlar və anlaşma memorandumları əsasında sizin ölkənizin sərmayələri hesabına Azərbaycanda 10 gigavat yaşıl enerji istehsalı nəzərdə tutulur. Keçən ay Bakıda daha iki önəmli sənəd imzalanmışdır. Onlardan biri Birləşmiş Ərəb Əmirlikləri ilə Azərbaycan arasında imzalanmış sənəd əsasında 1 milyard dollarlıq maliyyə imkanı olan birgə investisiya fondu yaradıldı. İkinci önəmli sənəd informasiya-kommunikasiya sektoruna aiddir. Biz bunu çox yüksək qiymətləndiririk, çünki sizin ölkəniz, sizin rəhbərliyinizlə çox böyük uğurlara imza atıb, dünyanın ən inkişaf etmiş, ən uğurlu ölkələrindən birinə çevrilib. Və bilirəm ki, bir çox ölkələr üçün sizin uğurlu təcrübəniz bir nümunədir. Əminəm ki, sizin səfəriniz bizim strateji tərəfdaşlığımızı möhkəmləndirəcək, xalqlarımız arasındakı dostluq, qardaşlıq münasibətlərini daha da gücləndirəcək. Bir daha xoş gəlmişsiniz. Cənab Prezident, Azərbaycana səfər etməkdən çox böyük məmnunluq duyuram. Qonaqpərvərliyə və səmimi qəbula görə sizə minnətdarlığımı bildirirəm. Xüsusən də dünən rəsmi ziyafət zamanı bizim apardığımız danışıqlar və iki ölkə arasında əlaqələrin perspektivinə dair əldə etdiyimiz razılaşmalar sevindiricidir. Cənab Prezident, sizin dövlətinizə, sizin xalqınıza uğurlu il arzu edirəm. Biz iki ölkə arasında bugün imzalanmış strateji tərəfdaşlıq haqqında anlaşma memorandumunu qeyd etmək istəyirik. Bu anlaşma memorandumu ilə ölkələrimiz arasındakı əlaqələr strateji əhəmiyyət kəsb edir. Ticarət, iqtisadiyyat, sənaye, kənd təsərrüfatı, mədəniyyət və təsir sahələrində də əlaqələrimizin və əməkdaşlığımızın inkişafı istiqamətində səylərimizi səfərbər edəcəyik. İki ölkə arasında münasibətlər yüksələn xətt üzrə inkişaf edir və biz müxtəlif sahələrdə daimi inkişaf və uğurun şahidi oluruq. Biz də Birləşmiş Ərəb Əmirliklərində iki ölkə arasında, iki ölkənin və iki xalqın rifahı və çiçəklənməsi naminə müxtəlif sahələrdə əməkdaşlığın inkişafına hazırıq. Qeyd etdiyiniz kimi, münasibətlərimizin inkişafı öz başlanğıcındadır. Biz də öz növbəmizdə
ölkələrimiz arasında münasibətlərin daha da gücləndirilməsi və yeni körpülərin yaradılması istiqamətində səylərimizi səfərbər edirik. Cənab Prezident, bu il Azərbaycanın COP29 tədbirinin keçirilməsi ilə bağlı seçilməsi münasibəti ilə sizə bir daha öz təbriklərimi çatdırmaq istəyirəm. Bu da öz növbəsində bütün dünyanın Azərbaycana etimadının bir təzahürüdür və bu münasibətlə sizə uğurlar arzulayıram. Keçən dəfə Dubayda görüşdüyümüz zamanı qeyd etdiyimiz kimi, əlbəttə ki, Azərbaycan bu kimi mötəbər tədbirlərin keçirilməsinə qadirdir və hazırdır. Cənab Prezident, qonaqpərvərliyə, səmimi qəbula və xüsusən də dünən 2 saatdan artıq keçirdiyimiz gözəl vaxta görə, həqiqətən bu 2 saat ərzində mən bizim görüşümüzdən çox həzz aldım. Sizə bir daha minnətdarlığımı bildirmək istəyirəm. Cənab Prezident, dünən də qeyd etdiyim kimi, Birləşmiş Ərəb Əmirliklərinin bütün təcrübəsi hesab edin ki, sizin əlinizdədir. Hər bir sahədə biz öz təcrübəmizi sizinlə bölüşməyə, xüsusən də COP29-un keçirilməsində öz təcrübəmizi sizinlə paylaşmağa hazırıq. Bildiyiniz kimi, Birləşmiş Ərəb Əmirliklərinin bir çox sahədə böyük təcrübəsi var. Biz də sizin kimi qardaş ölkələrlə bu təcrübəni paylaşmağa, bölüşməyə hər zaman hazırıq. Amma bəzi məqamlar, bəzi sahələr var ki, o sahələrdə biz də öyrənirik. Çox sağ olun, cənab Prezident. Sonra səfər çərçivəsində imzalanan sənədlərin mübadiləsi mərasimi oldu. Qeyd edək ki, səfər çərçivəsində Azərbaycan Respublikası ilə Birləşmiş Ərəb Əmirlikləri arasında strateji tərəfdaşlıq haqqında anlaşma memorandumu, Azərbaycan Respublikasının Maliyyə Nazirliyi ilə Birləşmiş Ərəb Əmirliklərinin Maliyyə Nazirliyi arasında əməkdaşlıq haqqında anlaşma memorandumu, Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə Birləşmiş Ərəb Əmirliklərinin İqlim Dəyişmələri və Ətraf Mühit Nazirliyi arasında niyyət protokolu, ADA Universiteti ilə Anvar Qarqaş Diplomatik Akademiyası arasında əməkdaşlıq haqqında anlaşma memorandumu, Azərbaycan Respublikasının Energetika Nazirliyi və Birləşmiş Ərəb Əmirliklərinin İnvestisiya Nazirliyi arasında elektrik enerjisinin ötürülməsi layihələri üzrə investisiya əməkdaşlığına dair anlaşma memorandumu, Azərbaycanın bərpa olunan və təmiz enerji potensialından istifadənin daha da gücləndirilməsi və yaşıl enerjinin ixracı əməliyyatlarına imkan verən strateji əməkdaşlıq üzrə çərçivə müqaviləsi, Azərbaycanda quruda quraşdırılacaq 1 gigavat gücündə günəş və külək layihələrinin inşası üçün tədbirlər təqvimi, ADNOC və SOKAR şirkətləri arasında strateji əməkdaşlıq sazişi imzalanıb. Daha sonra danışıqlar təkbətək görüş əsnasında davam etdirildi. Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Şeyx Məhəmməd bin Zayed Əl-Nəhyanın yanvarın 9-da Azərbaycana rəsmi səfəri başa çatıb. Qonağı Heydər Əliyev Beynəlxalq Aeroportunda Başnazirin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər Nazirinin müavini Yalçın Rəfiyev və digər rəsmi şəxslər yola salıblar. Yanvarın 9-da gecə saatlarında Respublika Perinatal Mərkəzində baş verən yanğın 4 uşağın ölümü ilə nəticələnib. Daha 3 nəfər tüstüdən zəhərlənib. Təbibin məlumatına görə onlara zəruri tibbi xidmətlər göstərilib. İkisi artıq evə buraxılıb. Digər bir nəfərin müalicəsi davam edir. Vəziyyəti stabildir. Qeyd edək ki, hadisə zamanı tibb müəssisəsində olan pasiyentlər, Fövqəladə Hallar və Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən təxliyə ediliblər. Perinatal mərkəzdə baş verən yanğınla bağlı aparılan istintaq işləri ölkə rəhbərliyinin nəzarətindədir. Bunu hadisə yerində jurnalistlərə açıqlama verən Baş prokuror Kamran Əliyev deyib.
4 uşağın ölümü ilə nəticələnən yanğının araşdırılması üçün artıq bütün proseslər başlayıb. İstintaq işi Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın nəzarətindədir. Prezidentin köməkçisi Anar Ələkbərov və Baş Prokuror Kəmran Əliyev səhər saatlarından hadisə yerində idilər. Baş Prokuror ilkin ehtimalları elə hadisə yerində açıqladı. İlkin ehtimallar təbii ki elektrik mənşəlidir. Bu yangın elektrik mənşəlidir. Orada elektrik fağadanlıqları olubdur. O kuvez aparatları elektriklə işləyirlər. Onların qoşulmasında, onların istifadəsində, istismarında biz ilkin güman edirik ki, müəyyən pozuntular olubdur. Ümumiyyətlə, yangın təhlükəsizlik qaydalarının pozulması hallarının ilkin əlamətlərini biz görürük. Birinci vitse-prezident Mehriban Əliyeva təxliyə olunanların, xüsusilə körpələrin vəziyyətini nəzarətə götürüb. Prezidentin köməkçisi Anar Ələkbərov və Səhiyyə Naziri Teymur Musayev kliniki tibbi mərkəzdə yerləşdirilən xəstələrə baş çəkdilər. Faktla bağlı yanğın təhlükəsizliyi qaydalarının pozulması, səhlənkarlıq, iki və daha çox şəxsin ölümünə səbəb olan maddələri ilə cinayət işi başlanıb. Araşdırmalar davam etdirilir. Fidan Şakirqızı, Nəzrin Hüseynzadə, Nuran Ələkbəri, Nigar Etibar, ASTV Xəbər. İndi isə hadisə zamanı xəsarət alanların vəziyyəti ilə bağlı açıqlamanı təqdim edirik. 60 uşaq təbib tabili 6 tibb müəssisəsinə təxliyə olunmuşdu. Həmin uşaqların yanıq xəsarəti və yaxud tüstünə boğulma diaqnozları yoxdur. Nəzərinizə çatdırım ki, Respublika Perinatal Mərkəzi 3-cü səviyyəli doğum tibb müəssisəsidir və buradakı uşaqlar ya vaxtından əvvəl doğulmuş uşaqlardır, ya öncədən yanaşı gedən patologiyaları olan uşaqlardır və təxliyə ilə bağlı hər hansı bir ağırlaşma faktı baş verməmişdir. Hazırda vəziyyətləri stabildir. Həm Respublika Perinatal Mərkəzinin həkimləri, həm təbibin adiyyəti struktur bölmələrinin əməkdaşları həmin tibb müəssisələrinə göndəriliblər və xəstələrin vəziyyəti tam nəzarətdədir. İstər dərman preparatları tərəfindən, istər avadanlıq tərəfindən, istər onların qidalanması tərəfindən heç bir problemimiz yoxdur və müalicələri davam etdirilir. Davam edirik. Mərkəz Seçki Komissiyası daha 4 nəfərin prezidentliyə namizədliyini qeydə alıb. Bununla bağlı MSK-nın yanvarın 9-unda keçirilən iclasında qərar qəbul edilib. Bununla da prezidentliyə namizədliyi qeydə alınan şəxslərin sayı 7-yə çatıb. Artıq namizədliyin qeydə alınması prosesi yekunlaşıb. İclasda ölkə hüdudlarından kənarda səs verən seçicilərin seçici siyahlarına salınacağı dairələrin adları açıqlanıb. Siyahıya 15 saylı Yasamal 1-ci, 16 saylı Yasamal 2-ci, 17 saylı Yasamal 3-cü və 19 saylı Nərimanov 1-ci seçki dairələri daxildir. Növbədən kənar prezident seçkiləri ilə əlaqədar akreditasiyadan keçən beynəlxalq və yerli müşahidəçilərin sayı da məlum olub. Artıq 14.500-dən yuxarı bizim 14.600 ətrafında bizim müşahidəçi akreditasiyadan keçib. Bunlardan 78 nəfəri demək beynəlxalq müşahidəçilərdir. Bunlar 8 təşkilatdandır, 21 ölkəni təmsil edirlər. Vətənin Demokratik Təsadlar və İnsan Hüquqları Bürosu artıq 37 nəfərlə iştirak edirlər və mənə verilən məlumata görə artıq yerlərdə də hətta onlar müşahidə aparmaq missiyaya başlayıblar. Türkiyə Yüksək Seçim Kurulunun 5 nəfəri sədr başda olmaqla nümayəndəsi gələcəkdir. Gürcüstan Mərkəz Seçki Komissiyası, Maldiv Mərkəz Seçki Komissiyası, bunlarla bizim əlaqəmiz var. Sonra MDB Parlament Assambleyası, bunlar artıq fəaliyyəti başlayıblar. Asiya Parlament Assambleyası iştirak edəcəkdir. Ölkəmizin Fransadakı səfiri Leyla Abdullayeva Fransa vətəndaşının Azərbaycanda həbsi ilə bağlı açıqlama verib, diplomat France Presse agentliyinə müsahibəsində Martin Ryan adlı şəxsin cəsusluq etməkdə şübhəli bilindiyindən ötən il dekabrın 4-də saxlanıldığını, Fransanın Bakıdakı səfirliyinin bu barədə dərhal məlumatlandırıldığını qeyd edib. Səfir vurğulayıb ki, Ryan barəsində məhkəmə tərəfindən 4 aylıq həbs qətimkan tədbiri seçilib. Bu arada Fransanın yeni baş nazirinin adı bəlli olub. 34 yaşlı Gabriel Attal bu postda Elizabeth Borne əvəzləyəcək. Attal müasir Fransa tarixində ən gənc hökumət başçısıdır. Bundan əvvəl o təhsil naziri postunu tutub. Xatırladaq ki, bir qədər əvvəl Elizabeth Borne baş nazir postundan istifa verib, o nazirlər kabinetinə 2022-ci ilin mayından rəhbərliyə edib.
Beynəlxalq birlik müharibədən sonra Qəzza zolağında təhlükəsizliyi təmin etmək üçün üzərinə öhdəlik götürməlidir. Almaniyanın xarici işlər naziri Analena Baerbock Misirə səfəri zamanı belə deyib. Regiona səfəri çərçivəsində İordan çayının qərb sahilini ziyarət etdiyini və Fələstin rəsmiləri ilə görüşdüyünü bildirən Baerbock bildirib ki, Fələstin rəhbərliyi islahatlar apardıqdan sonra bölgənin gələcəyində mühüm rol oynamalıdır. Misirin xarici işlər naziri Sami Şükri isə əsas diqqəti atəşin dayandırılmasına və humanitar yardımların artırılmasına yönəldik. 3 aydan artıqdır bombalanan Qəzzada vəziyyət ağır olaraq qalır. Yanvarın 9-unda daha 126 fələstinli münaqişənin qurbanı olub. İsrail ordusu Xan Yunisdə 40-dan çox terrorçunun məhv edildiyini açıqlasa da Həmasın müqaviməti onlar üçün də itkisiz ötüşməyib. Bu arada ABŞ dövlət katibi Antony Blinken münaqişə alovlanandan indiyədək 5-ci dəfə İsrailə səfər edib. Qəzza zolağında Həmasa qarşı əməliyyatları davam etdirən İsrail ordusu növbəti dəfə Xan Yunisə hava və artilleriyə zərbələr endirib. Çoxsaylı insan tələfatına səbəb olan partlayışlar nəticəsində Xan Yunisin ən hündür binası, Əl-Fərra qülləsi də dağılıb. Səhiyyə rəsmilərinin sözlərinə görə əməliyyatlar son sutkada daha 126 fələstinlinin həyatına son qoyub. Yüzlərlə adam yaralanıb. Lakin tələfatın daha yüksək olduğu ehtimal edilir. Dağıntılar altında qalan xeyli sayda insan var və cəsədlərin ətrafa səpələndiyi bəzi ərazilərə giriş mümkün deyil. İsrail ordusu Xan Yunisə intensiv zərbələr endirildiyini təsdiqləyib. Burada azı 40 terrorçunun məhv edildiyi, onlara aid yeni tunellərin aşkarlandığı açıqlanıb. İsrail donanmasının dənizdən endirdiyi zərbələr isə Həmasın qayıqlarını və anbarlarını, həmçinin hərbi obyektlərini sıradan çıxarıb. Həmas isə müqaviməti davam etdirir. İsrail ordusu əməliyyatlarda daha 9 hərbçinin itirdiyini açıqlayıb. İzzədin Əl-Qəssam briqadası isə ABŞ dövlət katibi Antony Blinkenin İsrailə səfəri ərəfəsində Təl-Əvivə qarşı növbəti dəfə raket hücumları təşkil edib. Yeri gəlmişkən müharibə başlayandan artıq 5-ci dəfədir ABŞ dövlət katibi Antony Blinken İsrailə səfər edir. Təl-Əvivdə Blinkenlə prezident İshak Herzog arasında görüş keçirilib. İshak Herzog BMT-nin Haqa Beynəlxalq Məhkəməsinin İsrailə qarşı iddiasını şərh edib. O, İsrailə qarşı soyqırımı ittihamlarını absurd adlandırıb. Biz mülki əhaliyə zərər verməmək üçün əlimizdən gələn edirik. Xəbərdarıq edir, zəng edir və bildirişlər göndəririk. Beynəlxalq qanun çərçivəsində insanların köçürülməsinə imkan verən bütün vasitələrdən istifadə edirik ki, onların evlərində, yataq otağında və məscidlərin altında yerləşən böyük bir yeraltı təhlükəni aradan qaldıraq. Antony Blinken İsrailin baş naziri Benjamin Netanyahu ilə də görüşüb. Siyasətçilər əvvəlcə təkbətək, ardınca isə geniş tərkibli formatda danışıqlar aparıblar. Xəzər Əbdüləliyev, Xavər Əliyev, Rövşən İlyasov, ASTV Xəbər. 051-511-1956 bizim qaynar xəttimizdir. Bu nömrəyə zəng edib qarşılaşdığınız hadisələr, mövzu, təklif və iradlar barədə məlumat verə bilərsiniz. Eyni zamanda sosial şəbəkə hesablarımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hadisələrin inkişafını bizimlə ASTV xəbərlə izləyin. Özünüzü qoruyun. Görüşərik.